Almanya'dan deportasiya olunarak 5 aydır saxlanılan Xalq Cəbhəsi Partiyasının üzvü Pünhan Kərimlinin işi ilə bağlı iyun 22-sində Bakı Ağır Cinayətlər Məhkəməsində növbəti məhkəmə iclası keçirilib. Məhkəmə iclasından sonra Pünhan Kərimlinin atası Vahid Kərimov jurnalistlərə açıqlama verib. Prokuror Orxan Çəncərli 7 il 6 ay iş istədi, ancaq təxirə salındı iyulun 27-sinə qədər, amma sadım bilmədim 7-sinə qədər. Ancaq mən sonra məhkəmədən sonra Orxan müəllimi qoymadım gedə, prokuroru elə dedim otur yerində gözləyim, sizə bir iki deyək. Mən dedim o narkotikləri gətir düz Pünhanın qabağına bir prokuror olaraq da soğur. Qoy Pünhan o narkotiklərin bir-birinin adını desin. Əgər o bir cəcəyin adını düz desə, bu narkotika nədir, nə üçündür, mən onda oğluma istəyirəm elə ömürlük həbs cəzası verir. Bir dedim Allahla olun yine. Elman Quliyevin Allah balasını öldürsün. Elman Quliyev mənim uşağımı şərlə, böyüklərlə, orada o abruşu nəcəb var. O stola, o verilən dövlətin stoluna o layiq deyil. Yani, o qədər ədəbsiz, ərkansız. Mən 15 dəqiqə onunla söhbət elədim mən. Haradasa 2 ay bundan qabaq. Mən tərqan apardı ki, gör, dövlətin stolu kimə təqdim olunub, sözünü bilməyərək. Böyle 28 yaşı var, ağzından nə bilim nə tökülür. Və axır mən durdum, çıxdım, dedim, qardaş, mən səninlə söhbət eləmək istəmirəm. Bilmirəm vallahi nə deyim, nə danışım. Mənim oğlum şərlə, böyüklərlə sifarişdir bu. İndi kimin sifarişidir, onu da bilmirəm. İnşallah vaxtı gələr Elman. Necə mən fəryad eləyirəm? Əgər mənim oğluma 7-6 ay işi verərlərsə, həmin prokurorunda, həmin o Samir Əliyevdə mənim kimi fəryad eləsin. Onun da atası, anası fəryad eləsin. Günahsız mənim oğlum olar. 7-6 ay iş oxuyurlar. Allah o onların balalarının qarşısından çıxarsın. Onlar da ata olaraq, onların da balalarının fəryadını eləsin, günahsız olaraq. Oğlunuzun özünlə danışma imkanınız olsun. Və imkan vermirlər. Həbs olunanza məhkəmədə nə deyib, işgəncələyə məruz qalır? Bəli, mənim oğluma elə həbs eləyən günü. Vergilər deyib, necə yan, talım yan adam 35-40 yaşında, bunu prokuror oxuyur. 35-40 yaşında, 35 yaşında qarayanız bir kişi yaxınlaşır buna. Bu tanımadığı bir adamla alıverir. Bu adam vergilər departamentinə. Göyün, açın kameranı. Əgər mənim oğlum narkobaron idisə, onun üstündə tapançı olmalıydı. Onun böyründə mühafizə, onun bir kiloya, bir kilo cibin boynunda sep olmalıydı. Onun evi olmalıydı, eşiği olmalıydı. Bu adamın cibindən 10 manat pul çıxmaq üçün necə bu narkobaron ol? Narkobaron kimə deyirlər, mən başa düşə bilmirəm. Kasıbın balaları hamısının narkobarondur mu? Birini xəyanət, vətənə xəyanət. Polad Aslanovu həbs eləyirlər siyasi baxışına görə vətən xaini. Samir Aşırovu kimisə bıçaqlayıb, nə bıçaq var, nə meyit var, nə ölü var. Bu nədir siyasi baxışa görə bu qədər insana, bu qədər valideynə işgəncə verərlərimiz. Yəni bu yanı qaçılmazdır, bu yanı sifarişdir. Bu kimin sifarişdir? Çıxsın ortalığa desin ki, mən sifariş eləmişəm. Budur bunun sübutu, budur bunun elədiyi cinayət. Mənim oğlumun bir dənə cinayəti. Sən qoymuşsan onun cibinə, sən müəccim zatsan mənim cibimdədir, sən nə bilirsən nə var? Hal-hazırda mənim cibimdə siz bilirsiniz nə var indi? Mənim oğluma deyirsən, bu boz gödəkçi ön cibində bu qədər psixotrop maddə var. Qoyub özləri də deyirlər çıxar yenə. Vahid müəllim, bugünkü gedişatdan nə qənaətə gəldiniz? Dediyiniz qədər o cəza təyin olunacaqmı 7 il 6 ay? Mən bilmirəm, Orxan Kəncərli əgər həqiqətən o ili ona... Ümumiyyətlə mənim oğluma iş düşmür. Subit eləsinlər mənə, subit eləsinlər ki, bax, bu sənin oğlun. Mən Orxan Kəncərliyə bir daha deyirəm, elan elədim. Gətir o psixotrop maddələri düz mənim oğlumun qabağına. Əgər o bilcəciyinin adını bilsə, onu nə cür qəbulu eləmək lazımdırsa, o onu düzgün desə, versin, ömürlük versin. Axı mənim oğlum ali təhsillidir, mənim oğlum idmansıdır. Azərbaycan Respublikasının 10 dəfə bayrağını başı üstünə qalır. Mənim oğlumu burada təhqirələ, işgəncəyə qalıb. İşgəncə veriblər. Burada onu qoymadılar. Ali təhsilli oğlan iş tapa bilmədi burada. Ali təhsilli oğlan.
axır ailəsini. Mən nə qədər 2017-də evlənmişdi mənim oğlum. Bir il mən oğlumu özüm saxladım. Onun kvartira narka baronun öyü olar, eşiği olar. Mən cəmisi 40 il deyirim 8 kvadrat evdə yaşamışam. Necə bu narka barondur? Sub tələsinlər mənə narka barondur. Bunlar hara baxır bilmirəm. Bu bizim o vilayət Eyvazov, general polkovnik. Azərbaycan Respublikasının Daxili İşlər Naziri cənab polkovnik Vilayət Eyvazov hara baxır. Bu əməkdaşlarını çağırsın, mənə bir ata olaraq sübut eləsin ki, bu sənin oğlunundur.